Bu qadın qəzayla alnını yandırdı. Bu anda yanındakı çaynikdən 340 manat pul çıxdı. Pulun gerçək olub olmadığını yoxladı və daha sonra qadın alnını ikinci dəfə yandırdı. Bu dəfə çaynikdən 1360 manat çıxdı. Qadın hər ağır hiss etdiyisə çaynik ona bir miqdar pul verirdi. Axşam qadının ərəvə gəldikdə qadını yataqda yaralar içində tapdı. Amma qadın oyanıb özünü çox yaxşı hiss etdiyini dedi və ərinin qulağının dibində bir şapalaq vurdu ki, görsün onda da çaynik pul verirmi yoxsa yox. Hər ağırdan sonra çaynikdən pullar fışqırırdı və çəkinən ağrının dərəcəsinə görə çaynik daha az ya da daha çox pul çıxardı. Qadın bu çayniki bir antika dükkanından oğurlamışdı. O çayniklə bu cür pul qazanmaqdan xoşbəxt idi, amma qadının əri səhərsi gün çayniki də götürüb həmin dükkana getdi. Lakin dükkan bağlı idi. Sonra hansı ağla xidmət elədiyi bilinməyən bu da yox, çayniki aparıb bir TV verilişinə satmağa çalışır. Amma görür ki, normal pul təklif eləmirlər, o da çayniki qaytarır və arvadı ilə belə qərara gəlirlər ki, çaynikdən 1 milyon dollar pul çıxardıb sonra ondan qurtulacaqlar.